Bu il həcc ziyarətinə getmək istəyən azərbaycanlı zəvvarlar üçün qiymətlər açıqlanıb. Bu barədə Qafqaz Müsəlmanları İdarəsi məlumat yayıb. Bildirilib ki, bir nəfər üçün ziyarət paketinin qiyməti 5850 ABŞ dolları təşkil edir. Həmçinin ziyarət vahid formada təşkil olunacaq və hava nəqliyyatı ilə həyata keçiriləcək. Ziyarət üçün tələb olunan sənədlər: ümum vətəndaş pasportu, şəxsiyyət vəsiqəsinin surəti, 2 ədəd ağ fonda çəkilmiş rəngli fotoşəkil, qadınlar tünd hicabda, sağlamlıq haqqında arayış. Qeyd edilib ki, sənədlərin qəbulu 12 fevral 2024-cü il tarixdən etibarən iş günləri saat 10:00-dan 16:00-a kimi Qafqaz Müsəlmanları İdarəsinin Bakı şəhəri Mirzə Fətəli küçəsi 7 ünvanında yerləşən inzibati binasında aparılacaq.